Hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları, hər birinizi xoş gördük. Yeni bir layihə, yeni bir veriliş gəlir. Nur və... Ceyhunun təqdimatında bəxt verilişi. Bəli, verilişimizin ilk buraxılışında görək kimin bəxti gətirəcək. Bunu necə bilirik? Təbii ki, qəpiklə. İmlik Nuran Həsənindir, Qarfaz isə mənimdir. Bəxtimizi sınayaq. Sınayaq. Yes! Mənim bugün bəxtim gətirdi, mən gedirəm lüks istirahətmə. Kimdir? Ay evyəsi! Kimdir gəldim, yavaş! Kimdir ki? Salam xala. Salam. Mən şəhərdən gəlmişəm. Bizim bir layihəmiz var. Uduzmuşam o layihədə və mən bir gün ərzində qapıda qalmalıyam. Yəni olar mı keçə içəridə söhbət edəyəm? Olar, olar. Gəl qapıda qalma. Gəl keç içərsən, alın. Gəl otur da, bala otur. Otur, yoldan gəlmişsən. Bir istəkən su da sənə verim. Şəhər yerində gəlmişsən. Ha, istidə. Vay, vay, vay. Bu istidə necə gəlmişsən? Vay, Allah. Gəl, düş olsun. Çox sağ ol, xala. Sizə bu sumkayda qoyub odunlar üstə. Çox sağ ol, xala. Zəhvəl, sən rahat otur, rahat danışa bil də. Rahat danışa bil. Baxın, nə məsələdir, deyəsən, üzülmüşəm. Sağ ol, sağ ol. Çox sağ ol, xala. Hə, xalam, bəxt layihəsidir. Ay, bəxtə var olasan, bala. Yox, xala, bu dəfə mənim bəxtim gətirməli. Niyə? Demək belə. Bəxtim onu gətirməniz ki, xalım, mən lüks həyat yox, kənd həyatını yaşamaq məcburiyyətindəyəm. Özellə ki, 10 manat pulla. Mənə 10 manat pul verdilər ki, keç bu 10 manatla. Təbii ki, Azərbaycanımızın dilbər gülşələri çoxdur, amma qaxımızdan heç yoxdur. Qaxı çox sevirəm və 10 manatla mən bir sutka gün ərzində həm yeməyimi, həm içməyimi, həm yatmağımı təmin eləməliyəm. Və sizin qapıya rast gəldim, sizin qapınızı döydüm. Nə yaxşı ki, nə xoş ki, belə bir güləriz, pozitiv bir xanımla rastlaşdım. Çox sağ olun, minnətdaram ki, belə bir pozitiv məni qarşıladınız. Lap gözəl, lap sağ ol, sən də gəlmirsən, sağ ol, var ol, nə lazımdır. Pomidor var, cücə var, ağaclar var, meyvələr var, nə lazımdır? İşdə ye, mən özüm işə gedirəm. Hara gedirsiniz xala, nə iş? Mən özüm də elə xanayaqdı, toy aparıcıyam. Gəlmişəm burada, qaxda da evimiz var, gəlmişəm. İstirahat eləməyəcəm. Bəli, bəli. Burada xana tutmuşsunuz. Bəli. Nə yaxşı. Elə bizim adamsınız xala, indi sənət adamısınız. Ha, ona görə qapını açdım da. Elə baxan kimi hiss olunur ki, elə bugün demək, bugünləri bütün işimizi mənə həval edəcək sizə. Bəli, bəli. 10 manatla özüm mən bugünləri sizin evdə səhərdən axşama kimi işləyəcəm. Nə xoş, nə gözəl. Demək, Sizə gedək, də gedək pomidor dərək. Sən burada qal işləməyə, mən də gedim öz işimə. Gedək. Demək, mənim də bəxtim gətirdi Nur. Bu da mənim bağıyım, mənim bağım. Sənin işin bir dənə bu olar ki, ağaclara su ver. Özü özünə bax. Öz yemək, samavar var, hələ dənlik doludur, öz işinə özün bax. Sən işin bu birinci ağaclara su ver, sonra başla. Da burada su var, gəl sənə, suyu göstərim. Özledim teninin kokusunu, özledim. Özledim sımsıcak nefesini, özledim, özledim o sohbetini, o sesini, özledim, gelmedin göz bebeğim, can yoldaşım gelmedin, özledim telinin kokusunu, özledim, özledim sımsıcak nefesini, özledim, özledim o
sohbetini, o sesini özledim. Gelmedin göz bebeğim. Sen yoldaşım gelmedin. Ha hala, ben de müğənniyəm də bəs. Ay maşallah. Bəli, Azərbaycanın səsi 2015 layihəsinin laureatısıyam. Ay Allah sağ olsun. Biz gözəl səsin var, maşallah, özə yaraşıqlı gözəl səsin. Sən deyirsən, baxdım gətirmədin Nuranənin, inşallah baxdım. Baxdım, maşallah, saç var, baxdım da var. Ye, hiç indi bu ağacları su verdən, özə samavarı qaynat, orada mən daha gedirəm. Orada özünə yumurta bişirərsən, çıxırtma yediyərsən, xala deyindik də nə var? Mənim əlimdən xala, maşallah, hər şey gəlir. Mənə burada bir dənə lazım idi ki, çox sağ olun, minnətdən həmişə məni qəbul elədiniz. Bir dənə ev olsun, mən bir günlük, bir günlük demişdim bəxtim gətirmə. Amma görürəm ki, niyə ki, bəxtim gətirdi. Lüks olmasa da, kənd həyatının da öz gözəl bir dadı var, öz gözəlliyi var. Nur, mənim canım. Sən orada lüks yaşasan da, elə mən də burada lüks yaşayıram. Sən də bax, samavar da qaynar. Tip. Ay maşallah. Halan ne kadar güzel. Oo. Tip. Aman yerim, cuman yerim. Deməli belə, ağacları suladıq, samaları yandırdıq, toyuqları dən verdik, biraz itlə oynadıq. İndi isə yemək pişirmək üçün pomidorlardan görək nə edirik. Bəsdir bu qədər. Pomidorumuzu da yığdıq, gedək indi başqa işlərə. Meyvələrimiz də var, maşallah. Tərəvəz də yığdıq, meyvələrdən də bir bazı dağıtdıq. İndi isə İngilvari bir bazı üç gələk. Getdi. Nur, sən orada lüks yaşaya bilərsən. Amma onu deyim ki, mən burada işləsəm də buranın dadını çox gözəl çıxartdım. Həqiqətən də kənd həyatı çox superdir.
Gəlmişik alma yığmağa. Alma var bağımızda. Sonra cavalı var. Meyvələrdən yığa xala üçün. Daşı bir gün qalacam qoya çıxamasa xalanın 100% da olmazsa bir 80% işin görüm də. Həm də ki, neyim məcburum. Demək olar ki, bağdakı bütün işlərimi qurtardım. Amma mən də acımışam da insana. Gedim özüm üçün yeməyi pişirim. Sonra da işlərimi qurtardım demək olar ki. Qorxdum mu? Ay maşallah. Hə xala, sən bu günləri mən həyatın bütün işlərini gördüm. Sənə gələn baxda var. Hə. Suvarsan da, hə? Hə xalasın. Toyunda, belə toyunda gələn. İnşallah, inşallah. Ağacları suladım, ağacların dibini düzəltdim. Bacardığım qədər, şəhər uşağıyam da indi. Bacardığım qədər, yenim qalmalıyam da, bir gün görməliyəm bu işləri. Dedik nə oynadım, toyuqlara dən verdim. Pomidor yığdım, biber yığdım. İndi yeməyi pişirirəm, yeməyimiz üçün artıq hazır olur. Bir dənə samovar da hazırdır. Sən isə yorulmuşsan, işdən gəlmişsən, xınadan gəlmişsən. Otur geçən, sizin üçün də çay gətirim, çay çək. Olar? Toyunda, toyunda. Sağ ol, sağ ol. Yeməyimiz də hazırdır. Thank you.